Uşaqları məktəbə aparanda çalışıram ki, onlar baxmasınlar, yəni o şeydə. Avtobusda keçsin, maşında olsun, görür onu. Bu kəsimi aparırlar səhər vaxtları. Səhər vaxtında uşaqlar da məktəbə gedən ərəfəyə düşdüyü üçün o kəsim olan heyvanların qabağın bir nəsə bir bağlayıcı şeylərini bağlansın ki, uşaqlar bunu görməsinlər. Bir şey ki, orada bir canlının baş kəsilir. Yaşayış zonalarında qanunsuz heyvan kəsimi geniş vüsət alır. Yol kənarında qan gölməçələri, kəsilmiş heyvan başları, uşaqlarda aqressiya, qorxu, hətta bəzən ət və ət məhsullarını yeməmək kimi problemlər yaradır. Nəinki uşaqların, elə böyüklər var ki, onlara belə bu mənfi təsiri göstərir. Kəsim prosesindən baxmaq onların ürəkləri gəlmir. O ki, qaldı uşaq psixologiyasına. Onların psixi inkişafında müəyyən bir dövrlər olur ki, onlar hələ bu şiddətə, qana, belə bu cür şeylərə tam hazır olmurlar. Nəinki o ət yeməkdən imtina edir, hətta onda bir qorxulu bir epizod olaraq onun yuxusuna gəlir, o, yəni artıq qana qarşı fobiya yaranır. Bu həmin an üçün uşağa təsir etməsə də, müəyyən zaman valideyn evdə bıçaqla işləyən zaman və yaxud hər hansı bir kiçik qan gördüyü zaman uşağa o vahimə yenidən yaranır, gözünün önünə gəlir, onu xatırlayır və qorxu yaranır və uşaqlarda aqressiya formalaşdırır. Ölkə ərazisində qanunla təyin olunmamış yerlərdə heyvan kəsimi rəsmən qadağandır. Qadağaya məhəl qoymayanlar isə ət kəsimini məktəblərin və bağçaların qarşısında həyata keçirməklə iki qat məsuliyyət daşıyırlar. Azərbaycan Respublikası Qida Təhlükəsizliyinə Nəzarət Agentliyinin rəisi Qoşqar Təhməzli də bu barədə açıqlamasında deyib ki, qadağan olunmuş yerlərdə heyvan kəsiminə ciddi nəzarət olunacaq. Hər bir fərd o kəsimi həyata keçirən adamlara müraciət etməlidir və bildirməlidir ki, siz mənim ailəmin sağlamlığını təhlükə qarşısında qoyursunuz. Çünki nədənsə insanlarda belə bir yanlış təəssürat formalaşıb ki, əgər bir xırda buynuzlu heyvan və yaxud iri buynuzlu heyvan adamın gözün qabağında kəsilirsə, bu daha sağlamdır. Əslə belə deyil. Həmin məhsulların hamısı xüsusi ekspertizadan keçirilməlidir. Xüsusilə zoonoz infeksiyalara qarşı əhalinin sağlamlığını qorumaq üçün bu məsələ çox ciddi bir məsələdir. Qəssablar isə müştərilərinin belə vəziyyətdən heç də narahat olmadığını düşünürlər. Onların dediklərindən belə başa düşdük ki, insanların göz önündə kəsilməyən heyvan əti pis satılır. Çoxu gəlir, deyir ki, listədə kəsəsən, deyirəm ki, 8-də ya 9-da kəsilir. Bəzi klinetlər var ki, yəni tezdən gəlirsən ki, sənin qabaq deyən dananın böyründə. Gözləyirlər, əti kəssən götürüb aparırlar. Deyir, gözümlə görüm, bu dananın ətindən götürüm. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin köbə müdiri Ziyəddin Kazımov isə deyir ki, sahibkarlıq subyektində yoxlama və monitorinqlər həyata keçirilmədiyindən sahibkarlar bundan sui-istifadə edir. Bu halda yoxlamalar həyata keçirilə bilərdi ki, müvafiq qaydada müraciətlər əsasında deməli, məlumat reyestrinə daxil olunmalıdır, Ədliyyə Nazirliyinin və bundan sonra araşdırmalar aparılmalıdır. Həmin kəsim sahələri aparılan yerlərdə antisanitariya şəraiti mövcud. Çirkab sularla ərazi çirklənir, həşərat və digər gəmiricilərin sayının artmasına səbəb olur və bu da insanlarımız arasında bütün yoluxucu xəstəliklərin yayılması üçün öz təsirini göstərir. Kəsimi həyata keçirən insanların özü birinci növbədə sağlamlıq barəsində ildə iki dəfə tam tibbi müayinədən keçməlidirlər və bu barədə arayışı müvafiq dövlət orqanlarına təqdim etməlidirlər. Ət kəsimi məntəqələrinin hamısında göstərməsələr də bildirdilər ki, onlarda Bakı Şəhər Baytarlıq İdarəsinin icazə kağızı var. Şöbə müdiri Zahid Nəsibli bildirdi ki, onlar icazəni ət satışına görə verirlər, heyvan kəsiminə görə yox. Ət satışı mağazaları bizim Bakı Şəhər Baytarlıq İdarəsində qeydiyyata alınır və onlar müqavilə bağlayır. Bu müqavilə bağladıqdan sonra müqavilənin müddalarınla orada yazılanla tanış olmadan sadəcə onlarda elə bir fikir yaranır. Əgər qeydiyyatdan keçiblərsə, müqavilə bağlayıblarsa, demək bunlar heyvan kəsə bilərlər. Bizim mütəxəssislər nümunə götürür, nəzarət edir və o ətin insan qidası üçün yararlığı haqqında onlara arayış və yaxud rəy verilir. Və həmin ətə, cəmdəyin dörddə birini fərqi yoxdur, möhür vurulur və insan qidası üçün sağlam olduğu üçün icazə verilir. Ancaq o heyvanların orada kəsimlə bizim Milli Baytarlıq Qanunvericiliyinə görə qəti icazə verilmir. Bakı şəhəri üzrə heyvan kəsiminə icazə verilən 11 qəssabxana var. Qaydalara uyğun olaraq heyvanlar bu qəssabxanalarda kəsilməli, müayinə olunmalı, daha sonra isə istehlakçılara təqdim olunmalıdır.
Xüsusi ayrılmamış yerlərdə heyvanların kəsiminə görə fiziki şəxslərə 200 manatdan 300 manata qədər, vəzifəli şəxslər üçün 500 manatdan 600 manata qədər, hüquqi şəxslərə 1500 manatdan 2000 manata qədər cərimə yazılır. İlk baxışdan heç kəs narazı görünmür, xüsusən də ət yeməklərini dişimizə çəkəndə. Amma heyvanların kəsildiyi, içalatının yuyulduğu yeri görəndə adamın iştahı küsür. Biz isə gözləyək. Necə deyərlər, nahaq qan yerdə qalmaz.